Masazırda mərkəzi yolun tam kənarında 64 kvadrat metrdən ibarət kupçalı mənzil təqdim edirəm sizlər üçün. Mənzilimizi kirayə üçün çox ideal bir variantdır. Yəni günü bu gün al, bütün əşyaları ilə birlikdə verirsiniz kirayə. Tam əşyalı şəkildə satılır. Masazırda bir daha qeyd edirəm, mərkəzi yolun kənarında yerləşir. Kupçalıdır. Yalnız nəqd şəkildə satılır. Təqdimata başladıq zal studiya hissəsindən. Görürsünüz, belə bir gözəl, geniş zal studiyası var. Əsas giriş qapısıdır. İstəyə görə burada müəyyən bölgülər aparmaq mümkündür. Sadəcə ev sahibi bu şəkildə təmir edib. Yəni ara kəsmə edib, burada dəhliz yaratmaq mümkündür. Müəyyən dəyişikliklər edə bilərsiniz. 64 kvadrat metr bina tam yaşayışlıdır, sənəd kupçadır. Qeyd edirəm, nəqd şəkildə satılır. İpoteka, kreditlə satılmır. Sağda sanuzeldir. Tam təmirli və bütün aksesuarlar təchiz olunub. Mənzilin istilik sistemi kombi sistemdir. Bina 10 mərtəbədən ibarətdir. Mənzil yerləşir 2-ci mərtəbədə. Normal təmirli, yaşayışlı mənzildir. Yəni günü bu gün köç, yaşa. Bütün avadanlıqlar gördüyümüz təqdimatda olan əşyalar hər biri qalır. Burada yerləşir mənzilimizin eyvan hissəsi. Eyvanda quraşdırılıb kombi, qaz sayğacı və mərkəzi yolun tam kənarı. Gördüyümüz kimi Masazırda Əliağa Vahid küçəsinin kənarında yerləşir. Şəhərə işləyən avtobuslar hər biri binanın tam qarşısından keçir. Dəyərli izləyicilər, 050 521 41 88 mənim əlaqə nömrəmdir. Buyurub mənimlə əlaqə saxlaya bilərsiniz. Satışda istənilən büdcəyə uyğun həyət evləri, bina evləri var. Yəni mənzil çeşidimiz çoxdur. Buyurub əlaqə saxlayırsınız. Biz sizə onlar haqqında tam ətraflı məlumat veririk. Masazırdan belə bir ev təqdim etdim sizlərə. Kupçalı mənzildir. Qeyd etdiyim kimi, yəni kirayə üçün çox gözəl, əlverişli bir variantdır. Al, dərhal kirayə ver. Satış qiyməti çox gözəl bir qiymət təklif olunur. Tam real alıcılar irəli gəlsə, yəni qiymətdə müəyyən qədər də endirim olacaq. Ətraflı məlumat almaq üçün, qiymətini öyrənmək üçün açıqlama bölməsinə baxırsınız. Bizimlə əlaqə saxlayırsınız. Sizin də satışda əmlakınız varsa, buyurub bizə müraciət edə bilərsiniz.